Hər kəsi salamlayıram. Mənim bugünkü mövzum necə up to date qala bilərik, özümüzü necə deyərlər, fresh saxlaya bilərik məlumat olaraq. Deməli, ilk mən daha çox internet və digər şeylərdə yazılanlardan çox, daha çox öz təcrübəmdən danışmaq istəyirəm. İlk əlbəttə ki, biz trendləri follow eləməliyik. Yəni, bilməliyik öz, məsələn, back-end engineersansə, məsələn, specific Java, məsəl üçün, özümü götürsəm, Java deməsə, Java'ya aid bütün hər şeyi öyrənməliyəm, newsları bilməliyəm, sonra Reddit var, LinkedIn var, orada bəzi qruplar var, onları mütləq takib eləməlisiniz və texnologiyanı hər zaman bilməlisiniz, bir ümumi big picture-ı tutmaq üçün əsas mövzuları tutmalısınız, texnologiyada nələr baş verir və öz mövzunuza uyğun xüsusi spesifik olaraq bəzi məlumatları da daha ətraflı şəkildə öyrənməlisiniz. Bundan sonra bəlkə də ən vacibi deyərdim ki, bir şeyi öyrənməyin ən yaxşı onu tətbiq etmək. Məsələn, kiçik bir app yaza bilərsiniz. Məsələn, deyək ki, mən AI öyrənirəm. O AI-yı tətbiq eləmək üçün sadəcə kiçik bir proyekt yaza bilərsiniz. Və ya front-end, back-end engineersiniz, front-end öyrənmək istəyirsinizsə, Angular öyrənmək istəyirsə, məsələn, Angular-la əlaqəli kiçik bir web sayt yaratmağınız, məsələn, 100 dənə kitab oxumaqdan bəlkə daha vacibdir. Yəni, o bir şeyi öyrənmək istəyirsə, onu tətbiq eləməyə çalışır. Üçüncü məsələ, eventlərə qatılmaq. Bu da çox vacibdir. Məsələn, elə götürək bizim bu eventləri biz hər ay görüşürük. İnanın, orada o qədər insan şeylər öyrənir ki, onun qiyməti yoxdur. Məsələn, deyək ki, Tural Bədirxanlı, siz məsələn, startup qurmaq istəyirsinizsə, sizin üçün yəni o kitablardan oxumaqla onu tam əldə eləmək olmur. Amma siz Turalla bir 5-10 dəqiqə söhbət edəndə artıq onun nə, yəni arxa tərəfdə nələr baş verdiyini, o xüsusi bəzi şeylərə diqqət olunmalı şeyləri siz istər-istəməz burada öyrənirsiniz. Yəni, ona görə həm hər kəsə də tövsiyə budur ki, çalışın bu eventlərdən iştirak edin. Sadəcə speaker ilə ki, o kənarda olan söhbətlərdən belə insan o qədər şey öyrənir, o qədər şey, yəni istər-istəməz insana təsir edir. Yəni, bu eventlərin də kripto update olmaqda çox böyük, necə deyərlər, insana xeyri var. Əlbəttə kitablardır, bloqlardır, bunlar da olmalıdır. Bir də bir məsələni deyim, əsasən burada çox vacib məsələlər, intervyulara girin. Yəni, işi dəyişməsəniz belə, yəni iş dəyişmək fikriniz olmasa belə, intervyulara qatılmağa çalışın. Çünki insan istər-istəməz orada soruşulan suallardan özünün, məsələn, geridə qalıb-qalmadığını və ya özünü inkişaf edir. Mümkündürsə, şirkətinizdə elə bir imkan varsa, özünüz də intervyu eləməyə çalışın. O daha da insanı öyrədən şeylərdən biridir. Bir də əlbəttə ki, son olaraq sosial media, Facebookdur, nə bilim, bəzi şeylərdir. Onları da, amma çox vaxt sərf etmədən, məsələn, bəzi məlumatları oradan əldə eləmək olur. Bəli, mənim sözüm bu qədərdir. Sağ olun.